Sumqayıt perinatal mərkəzində 38 yaşlı qadın əməliyyat zamanı ölüb. Lenthazın yaydığı məlumata görə Günel Fəttayeva yaşadığı evdə dərmanla hamiləliyini pozmağa çalışıb və bu zaman qanaxma baş verib. Bundan sonra o ağır vəziyyətdə perinatal mərkəzə aparılsa da həyatını xilas etmək mümkün olmayıb. İyunun 4-də 1985-ci il təvəllüdlü Fəttayeva Günel Əhədqızının Sumqayıt perinatal mərkəzində cərrahi əməliyyatı zamanı ölməsi faktı üzrə Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır.